Qur'an-ı Kerimdə dəfələrlə zikr olunub ki, Həzrəti Rəsulullah qiyamət günü şəfaətçidir. Məsələn, o ayələrdən biri İsra surəsi 79-dur. Və minəl-leyli fətəhəccəd bihi nafilətən lək. Allah deyir ki, gecədən bir hissəni ibadətlə keçirt. Ya Rəsulallah, Allaha ibadət elə gecənin bir hissəsin. Bu nafilətən lək ancaq sənə məxsusdur. Əsa ən yəbəsəkə rəbbükə məqamə məhmuda. Sənin Rəbbin səni məhmud bir məqamə. Məhmud yəni həmd olunmuş, tərif olunmuş, bəyənilmiş bir məqamə çatdıracaq. Nədir bu məqamül məhmud? Allah deyir ki, mən Həzrəti Rəsullaha məqamül məhmud verəcəm. Bütün müsəlman təfsirçiləri, yəni deyirəm, o bir ovuc elm tərəzisində çəkisi olmayanlardan başqa, bütün İslam alimləri deyirlər ki, burada məqamül məhmuddan məqsəd Peyğəmbərin şəfaət məqamıdır ki, Allah Teala o məqamı adlandırır. Və xüsusilə də Zuha surəsində ki, Allah Teala buyurur, وَلَسَوْفَ يُعْتِيكَ رَبُّكَ فَتَرْضَى Sənin Rəbbin sənə bir məqam verəcək. Duha surəsi 5-ci ayə. وَلَسَوْفَ يُعْتِيكَ رَبُّكَ فَتَرْضَى Sonra, yəni qiyamətdə, sonra sənin Rəbbin sənə əta edəcək, فَتَرْضَى Sən ondan razı qalacaqsın. Sual, Allah Peyğəmbərə nə verməyib ki, sonra verəcək, Allah ondan Peyğəmbər razı qalacaq. Hədislərdə varid olub ki, imamlarımız buyurublar, Əhl-i Beytin yanında ən hiyə ərca ayətin ində Əhl-əl Beyt. Əhl-i Beytin yanında ən ümid verən, ən gözəl ümid verən ayə bu ayədir. Vələ səvfə yu'tikə rabbukə fətərd. Ya Rasulallah, sonra sənin Rəbbin sənə əta edəcək, sən ondan razı qalacaqsın. Nə verməmişdik Həzrəti Rəsulullah, Allah onu verəcək, ondan razı qalacaq? Hansı məqam verməyib ki, bütün? Ona görə fikir verginən demir, ah, nəyi verəcəm? Yotikə, Rəbbin sənə əta eləyəcək. Nə əta eləyəcək demir? Amma elə bir şey əta eləyəcək ki, fətərda sən razı qalacaqsın, ya Rəsulallah. Ona deyir ki, Həzrəti Rəsulullah ondan razı qalacaq. Allah Teala nə, hansı məqamdır ki, yaxşı, rəhmətən lil aləmin, aləmlərə rəhmət olan Həzrəti Rəsulullah nədən razı qalar? Allahın rəhməti, aləmlərə rəhmət olan Rəsulullah ondan razı qalar ki, necə ki, bütün müsəlmanların kitabında, o cümlədən Səhih Müslümün lap əvvəllərində var ki, Həzrəti Rəsulullah buyurur ki, İnna şəfaəti, ittəxərtu şəfaəti li əhlil kəbair min ümməti. Mən şəfaətimi saxlamışam öz ümmətimdən olan günahkarlar üçün. Şəfaətimi saxlamışam ümmətimdən olan günahlar üçün ki, bu Səhih Müslümdə də və digər müsəlmanların kitablarında da zikr olunub. Həmən məqam şəfaət məqamıdır ki, o şəfaət məqamı Allah Teala Həzrəti Rəsulullaha əta eləyəcək axirət günü ki, Həzrəti Rəsulullah o şəfaət vasitəsi ilə ümmətinin bağışlanmasına ki, səbəb olacaq, ondan razı qalacaq. Və sonuncu ki, hədislərimizdə varid olub ki, axırı mən yəşvə huvə ərhəmur rahimi. Qiyamətdə axırıncı şəfaətçi rəhman və rəhim olan Allahdır. Amma xayiş edirəm ki, bu hədisi düz başa düşək. Axırıncı şəfaətçi, əstəğfirullah, burada axırıncının məqsəd nədir? Hədis aydındır. Axırıncı şəfaətçi kim olacaq? Ərhəmur rahimin, Allah rəhimdən rəhimlisi olan Allah. Amma burada axırıncıdan məqsəd nədir? Burada axırıncıdan əstəğfirullah, bəzi də elə bilər ki, yəni zəif şəfaətçi, o mənada axırda. Yox, heç kəsin izni, heç kəsin qüdrəti şəfaətə olmayanda o zaman kimdir şəfaətçi? Hə, Allahdır. Çünki bütün bu saydıqlarımız Allahın izni iləndir. Amma Allahda necə? Allah müstəqil şəfaətçidir. Qüdrət ona məxsusdur. Rəhmət ona məxsusdur. Bağışlanma ona məxsusdur. Ona görə burada axırıncıdan fikir verin buna. Nə deməkdir? Və axırı mən yəşvə, ən axırıncı şəfaət verən, huvə ərhəmu rahimindir. O rəhimlər rəhimindir.